Bu keçmiş SSRİ dövründə olan ekstra unlardan yüksək bir göstəricidə undur. Nüvənin sindən çıxan, buğdanın nüvəsindən, endosperm deyilən yerdən ayrılan unlardır. Bu xüsusi yalnız şirniyyat növləri üçün nəzərdə tutulubdur. Mən sizə açığın deyim. Bugün biz Respublikamızın ərazisində aldığımız o böyük şirkətlərdən əldə etdiyimiz ki, buğdalar var. Birinci, ikinci növ buğdalar əldə edirik. Çörə istehsalına 1, 2, 3-cü sinifdən başqa buğdanın nazirlər kabinetinin də qərarı var. Bəli, o, çörə istehsalına buraxılmır. Bəli. Bizdə isə bunun qəbulu bir mənalı olaraq ISO ilə təsdiq olmuş laboratoriyanın, akreditasiya olmuş laboratoriyanın nəzarəti altında buğda qəbul olunur. O xəmir xörəkləri üçün. Hı-hı. O xəmir xörəklərində onun tərkibində xəmir xörəklərinin xüsusi bir dadı olur da. Xəngəli yəndə xəngəlin dadını hiss edirsən. Əla növ unun xəngəli ilə o birisinin xəngəlinin fərqi var. Bax, o onun tərkibində bir dənə kəpəkdən başqa, kəpək fraksiyadan başqa bütün o komponentlərin hər biri oturub onun tərkibində.